İndi hansı birimiz Qur'anı dinləyir gündə bir cüz? Bəzilərimiz TikTokda Qur'an gələndə tıqqıldayır. Heç yarım ayəti dinləyə bilmir. Qəlblər çürüyüb, qəlblər zəhərlənib. Osman ibn Affan bilsin nə deyir? Radiyallahu anhu. Ləv səlimət qulubuna ləmə şəbi'nə min kəlam Rabbina. Qəlblərimiz sağlam qalsaydı, biz Rahmənin, Rabbimizin kəlamından heç vaxt doymazdıq. Amma qəlblər elə günə düşüb ki, artıq Quran dinləmir. Subhanallah və 30 il bundan qabaqki qarilərin qiraətindəki olan bərəkət indiki qarilərin heç birində yoxdur. Və vallahi həmin qarilərə mən tapdım YouTube'da, elhamdülillah. Onların heç birinin üz sürəti videosu yoxdur. Və həmin yazılar da 30 ilin yazılardır. Olduğu kimi qalıb. Hətta bildiyimə görə onlar namazdan, təravih və təhəccüd namazlarından gizli yazılıb. Necə gizli yazılıb? Səudi Ərəbistanında, adətən həmçin Küveytdə, həmçin Emiratda. Yəni mikrofonun yanına mikrofon qoyulub yazmırlar. Əvvəllər 30 il bundan qabaq qari namazı qılanda həmin mikrofonlardan biri birbaşa cihazın özünə yazırdı. O heç bilmirdi ki, onun namazını yazırlar, çəkirlər və ona görə namazın içindəki olan ixlas, xuşu, namazdakı olan kövrəlmələr, ağlamalar, sızlamalar hamısı canlı olaraq oradadır. Və vallahi o qariləri indi də başladım dinləməyə. Gördüm ki, biz çox itki vermişik. Onlarda olan ixlas, onların qiraətində olan gözəllik, əl-xuşu vəl-huzunə. Soruşurlar Allah Resulü sallallahu aleyhi ve sellemdən ən gözəl Quran oxuyanlar kimlərdir? Əlaməti nədir? Deyir, o kəs ki, sən ondan Qur'anını dinləyəndə dərk edirsən ki, bu insan Allahdan qorxur. Qur'anın gözəl oxuma meyarı Allah Nəbisi sallallahu aleyhi ve sellemə görə budur. O kəsdir ki, onun qiraətini eşidəndə deyirsən ki, bu insan yaxşı Allah, Allahdan qorxur. Onun qiraətində bir hüzün, bir kövrəlmə, bir təsir eləmə var. Yazıda gəlir Minşavi, Sıddiq, Misirli, rahiməhullah. İndi elə qarilər yoxdur, indi elə qiraət yoxdur. Şeyx İbn Bazın yanına daxil olduğum birisi deyir, gördüm ki, Minşavini dinləyir. Ha vaxt daxil oldum, Minşavini dinləyir. Dedim, Şeyx, niyə görə məhz Minşavini dinləyirsən? Deyir ki, subhanallah, insan o qədər Qur'anı səhvsiz, mükəmməl və xuşu içində oxuyur və Minşavinin qiraətində fikir və bir əl-huzunə, bir həzinlik var, bir kövrəlmə var. Səs sanki ağlayır. O qədər gözəl oxuyur. Birbaşa adam ruhuna işləyir. Amma indi əfsuslar olsun ki, fikir verirsən ki, əksər qurra, hadahumullah, kameranı düz belə zilləyir qabağına. Allahu Ekber,